Hanı bəs sənin bu bağ gördüyə gələn dostların? Gəlin deyirəm bu manqal yanacan. Bir kər fırlayaq edəmli onu. Hər sərin apardı ki. Bir daha da ki. Haca, xozayır. Deyəsən, sənin bu qulaq aparatın daşı ölüb. Qardaşım qırır, bana niyə deyib səqə? Getdin dünyanın gözünü çıxartdın da bağban tapdın gətirdin. Bir dənə bu deyə 300 manata işləyir. Kimi dindirsə 800 man, 1000 manat istəyir. Amma gəl anacan 650 eləyəsən, delə danışın. Bunun ona panik eşitmir. Mən sadə deyəm ki, dəniz havasıdır. Büyükçün mən deməkdən ki, ağaları, belirləri, kirləri, şirər üzrədir. Rikoşa, məndən elə nə vardı, gəldik. Yaman dəniz havasıdır, birdən dörddür. Qaç da lan. Hə? Getdi, yavrum. Gedək, gəsək, çimşək. Gedək, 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 gedək. Oturun, oturun. Mən onu deyim, ey. Söhbət ələdiyə bəyək. Bu da deyir, hava dəniz havasıdır. Ah, dəniz. Ara bu. Bu boyda obyekt atmış ama bir tane kredi yok sen. Çaydı, kofedi nerede buradan? Ne ala, ne təşkil verirsen? Espresso, kofi, mojito, cappuccino, var americano, var flat white, el cortado, rough kofi, kofi mocha, white mocha. Kofi hiç yoktu. Damatın yetkiyi yan edilsen. Apar sat da, kaçırma da, kredi. Kofi mocha, içersiniz? Kofini tuturam, o sonraki nedir? Kofi light. I love you. Espresso çizsin mi? Ben özüm de yorgun bahçede çıram. Verdim, verdim, verdim. Yanıram şunu. Mesela ben size verebilirim, double cover verebilirim. İsteyebilirsiniz mi verebilirim size? Yayımın baş sponsoru Abşeron Ticaret Mərkəzi. Xüsusi sponsorlar Predo Uşaq Bezləri, Bizon, Oyal Məktəb Ləvazimatları, Qardaşlar Mebel, sponsorlar Çiko Günəbaxan Tumları, Beta Çayları, Azboko təmir, tikinti və inşaat brendi. Komedixana, şənbə günü, saat 22-də, Xəzərdə.